Orta təhsil müəssisələrində anım gününə həsr olunan dərslər keçiriləcək. Tədbirlər planında həmçinin məktəblilərin vətən müharibəsi memorial kompleksinə, Zəfər Muzeyinə ekskursiyalarının təşkili, şəhidlərin anım günlərinin keçirilməsi, onların məzarlarının ziyarət edilməsi də daxildir. Elm və Təhsil Nazirliyi elə sabahdan başlayaraq Öyrən Qalib Ol adlı 44 günlük Zəfər Marafonu adlı sosial media kampaniyasına başlayır. Sosial media marafonuna başlayır. Burada uşaqlar öz müxtəlif öyrənmə hobbilərlə bağlı, maraqlarla bağlı onlar çəkərək videolar formasında 44 hashtag-i və yaxud da ki öyrən qalib ol hashtag-i ilə həm bizə göndərə bilərlər, həm də öz səhifələrində paylaşa bilərlər.